deyirlər ki, mənə viza verin, gəlim Amerikaya. Yəni, bu görünür məlumatsızlıqdan irəli gəlir və mən onlara izah edirəm ki, buradakı göndərilən hər hansı bir dəvət ola bilər. Bu viza demək deyil, vizanı Amerika Birləşmiş Ştatlarının konsulluğu var, oradan almaq lazımdır. Amerikaya gəlməyin də çox müxtəlif yolları var və onlardan bir də təhsildir. Və mən gəncləri ümumiyyətlə stimulaşdırıram ki, təhsil proqramlarında iştirak eləsinlər. Bilirsiniz, Amerika Birləşmiş Ştatlarında təhsil çox bahalıdır. Yəni, bu elə əvvəlki seçkilərin əsas mövzularından biri olmuşdur. Və burada tələbələr kifayət qədər xərc qarşısında yaxşı və keyfiyyətli təhsil alırlar. Və xərclərin böyük bir hissəsini də onlar özləri qarşılayırlar. Yəni ki, valideynlərin bu prosesə qatqıları, töhfələri o qədər də çox deyil. Əvvəla deyim ki, yəni Azərbaycandakı təfəkkürlə buradakı təfəkkür arasında fərq var. Azərbaycanda bizim gördüyümüz nədir? Azərbaycanda düzdür, indi bəzi universitetlərə bunu şamil eləmək olmur, amma əvvəllər daha geniş yayılmışdı. Azərbaycanda pulu ona görə verirlər ki, oxumasınlar. Burada isə pulu ona görə verirlər ki, oxusunlar. Yaxşı təhsil verən universitetlərə daha çox ödəniş nəzərdə tutulur. Məsələn, bizim Rutgers Universitetində ştat daxilində yaşayan adamlar üçün, yəni ki, oranın vətəndaşları, rezidentləri üçün 12.000 dollardır ödəniş haqqı. Əgər New Jersey yox, başqa ştatda yaşayan gəlib burada təhsil alarsa 24.000 dollar ödəyəcək. Xarici demək, tələbə bu universitetdə təhsil aldığı halda isə 48.000 dollar ödəniş eləməlidir. Bu ödənişə yaşamaq xərcləri daxil deyil, bu ödənişə yalnız və yalnız təhsil xərcləri daxildir. Amma bəzən mən bilirəm ki, Azərbaycanda da xaricdə təhsillə bağlı çox müxtəlif şirkətlər yaranıbdır və bu şirkətlər insanları aldadırlar pulsuz təhsil adı ilə və yaxud da müəyyən mənada o təhsil haqlarının bir qismini qarşılamaq adı ilə əvvəlcədən vəsait götürürlər və sonradan müxtəlif bəhanələrlə deyirlər ki, viza məsələsində problem yarandı və yaxud da universitetdə bu il yox, növbəti ildə bu təqaüdü qazanmaq imkanı olacaq və sadəcə olaraq bu il bu qədər ödəməlisən. Çox müxtəlif səbəblərdən insanları aldadırlar və onlardan pul götürürlər. Mən Azərbaycanda dərs deyəndə, auditoriya girəndə uşaqlar ayağa qalxır, tələbələr. Mən həmişə onlara ilk dərsimdən izah eləyirəm ki, siz burada hərbi hissədə deyirsiniz ki, mən içəri girəndə ayağa durasınız. Müəllim hətta auditoriya girəndə ayağa qalxmağa ehtiyac yoxdur. Çünki bu, sovet sistemindən inzibati idarəçilikdəki metodlarından irəli gələn bir şeydir. Və buna nəyə ehtiyac var? İndiyə qədər biz bunu istifadə edirik. New Jersey-dən salamlar. Bu dəfə Amerikanın ən qədim elm ocağından salamlayırıq sizləri. 1766-cı ildə ilə Amerika dövləti olmadığı zamanlarda mövcud olmuş bir kral kolecinin nəzdində fəaliyyət göstərən Rutgers Universitetindəyik hal-hazırda. Yox, burada oxuyan azərbaycanlı tələbələr yoxdur. Bəs bizim burada nə işimiz var? Ona görə ki, burada Qubad bəy var. Rutgers Universitetində dərs deyən Qubad İbadoğlunun qonağıyıq. Amerikanın özündə də universitetlərin özünün əmək bazarında yeri var. Hansı universitetin məzunu neçə faiz əmək bazarında birinci il işlə təmin oluna bilir və belə bir reyting cədvəli də var. Mən sizə deyim ki, bu universitetlərin reytinginə də təsir göstərən əsas amillərdən biridir. Çünki əmək bazarı ilə universitetlər arasında bir əlaqə olmalıdır. Universitetlərdə tələbələrin sayı da ondan əlaqəli şəkildə müəyyənləşməlidir ki, buna tələb varmı bu qədər iqtisadçı yetişdirməyə və yaxud da bu qədər hüquqşünas hazırlamağa? Azərbaycanda belə bir əlaqə yoxdur, bilirsiniz, bazarla, universitet arasında söhbət əmək bazarı ilə hər hansı bir təhsil, tədris arasında ciddi əlaqə qurulmuyubdur və bu baxımdan da bəzən görürsən ki, kifayət qədər izafi işçi qüvvəsi var, yəni ki, çoxlu iqtisadçılar var, amma heç də onların hamısı istehsalatda və yaxud da dövlət idarə etməsində öz funksiyalarını lazım səviyyədə yerinə yetirə bilmirlər.
İndiki halda Azərbaycan üçün ən yaxşı yollardan biri, Azərbaycanın əgər həqiqətən biz neft pulunu istəyirik ki, insan kapitalına çevirək, ən gözəl yol Azərbaycanda istedadlı tələbələri xaricə təhsilə göndərməkdir. Mən bununla bağlı bir neçə dəfə təkliflərlə çıxış eləmişəm, yeri gəlmişkən bu təklifləri ictimai müzakirəyə də çıxartmışam və təklif eləmişəm ki, ilk 100-lüyə daxil olan beynəlxalq reyting cədvəllərində 100-lükdə olan universitetlərə daxil olan tələbələrin pulunu ödəniş şərtlərini, yaşayış şərtlərini dövlət özü qarşılasın. Düzdür, bəzi təkliflər var ki, ilk yüzlük çox sərtdir. Ora girmək, orada olan universitetlərdə təhsil almaq Azərbaycan tələbələri üçün o qədər də əl çatan deyil, amma mən sizə deyim ki, Azərbaycanda kifayət qədər istedadlı bizim gənclərimiz var. Xaricdə təhsillərində də mən dəfələrlə görmüşəm, müşahidə eləmişəm ki, onlar fərqlənirlər, irəli çıxırlar. Bu baxımdan da düşünürəm ki, ilk yüzlük olmasın, 200-lük olsun. Amma dövlət mütləq buna getməlidir və Azərbaycanın gənclərinin xaricdə daha yaxşı universitetlərdə təhsil almasını stimullaşdırmalıdır. Əslində, mən hesab eləmirəm ki, mütləq qayıtmalıdır. Qoy qalsınlar bəziləri və burada qalanlardan da bir fayda var. Amma təbii ki, tələb olmalıdır. Dövlət proqramıdırsa, dövlət proqramında bir tələb olmalıdır ki, xaricdə oxuyanlar gəlməlidir və öz dövlətinə xidmət etməlidir. Bilirsiniz, necə bir mənzərə yaranır? Azərbaycan dövlətinin pulu ilə orta məktəb oxuyurlar. Azərbaycan dövlətinin pulu ilə gəlib xaricdə universitet oxuyurlar. Sonra xarici ölkənin əmək bazarında iş axtarırlar və xarici ölkədəki əmək bazarında iş təklif edənləri onu götürür dərhal işə. Çünki nəyə görə? Nə onun orta təhsilinə pul xərcləyib, nə onun də ki, universitet təhsilinə pul xərcləyib. Bunun hamısını Azərbaycan dövləti eləyibdir. Və bunun dövləti buna bir manat da xərcləməyib, bir dollar da xərcləməyibdir ki, bir funt da xərcləməyibdir ki, bu həmin ölkədə təhsil alsın. Nədən həmin kadrlardan onlar imtina eləməlidirlər? Onlar əksinə şərait yaradırlar ki, həmin istedadlı gənclər, məzunlar qalsınlar, o ölkənin də iqtisadiyyatına, dövlətinə xidmət eləsinlər. Azərbaycan tərəfi isə öz tərəfindən maraqlı olmalıdır ki, onu qaytarsın və onun üçün öz ölkəsində yaxşı iş şəraiti yaratsın. Amma indiki şərtlərlə mən bilirəm, gəlirlər uşaqlar özləri dövlət idarəsində reallaşdıra bilmirlər, biznesdə reallaşdıra bilmirlər və bir müddətdən sonra onlar məyus şəkildə yenə də gəldikləri yerə qayıdırlar. Azərbaycanda, məsələn, biz o sistemi qura bilmədik və o sistem demək olar ki, işləmir. Müəllim gəlir, girir auditoriya, dərsini deyir, sonra papkasını vurur qoltuğuna, çıxır, gedir öz işinin dalınca. Nəyə görə? Çünki müəllimin heç maddi marağı da yoxdur və biz bu məsələyə də toxunmalıyıq. Və mən sadə bir müqayisə deyim də, məsələn, mən burada bir il qazandığımı, universitetdən aldığım əmək haqqını Azərbaycanda 12 il işləməliyəm ki, universitet əmək haqqını ona bərabər səviyyəyə çatdırım. Yəni, təsəvvür edirsiniz, fərqlər nə qədərdir. Amma burada əlavə imkanlar da var. Universitet müəllimini konferansa göndərir, tədqiqat üçün vəsait ayırır, onun xərclərini ödəyir, onun sosial müdafiəsi ilə məşğuldur. Mənim tam tibbi sığortam var, universitetin hesabına mən həkimə gedirəm, özümü müayinədən keçirirəm, müalicə alıram və eyni zamanda kommunal xərclər və digər yaşayış subsidiyaları və universitet müəllimləri üçün bunu eləyir. Açıq mən sizə deyim ki, mənə hərdən qəribə gəlir ki, niyə mənə, məsələn, şəxsən Azərbaycanda təhsil almış, məzun olmuş bir müəllimə bu qədər belə diqqətlə yanaşırlar. Hətta mən özüm bu diqqəti görəndə də biraz narahat olam. Amma görürəm ki, yox, bu sistemdir, bu yalnız mənə görə deyil, bu sistem belə qurulubdur. Burada hər bir sistemin elementləri üçün bunu nəzərdə tutublar və məndən əvvəl də olub, məndən sonra da olacaq. Amma hesab eləyirəm ki, biz bu işləri Azərbaycanda qura bilərik və bunu etməliyik. Mənim doğrusu ən böyük arzularımdan biri ondan ibarətdir ki, imkanım olsa gedib Azərbaycanda yaxşı bir universitet açaram. Və inanıram ki, o yaxşı universitetdə dərs demək üçün kifayət qədər Azərbaycanda da kadrlar var və bir gözəl bir universitet qurarıq. Amma bunu kim bizə imkan verəcək, biz bunu eləmək üçün? Mənim orada heç bir maddi marağım yoxdur. Yəni, mən orada qazanmaq üçün, biznes qurmaq üçün, kommersiya məqsədi, bir iş görmək istəmirəm. Amma dövlət şərait yaratsaydı, həqiqətən Azərbaycanda yenidən yaxşı universitet qurmaq mümkündür. Mövcud universitetləri reabilitasiyadan keçirmək,
yeniləşdirmək, modernləşdirmək çox çətindir. Amma yenidən sıfırdan başlayıb Azərbaycanda gözəl bir universitet qurmaq olar və bu Azərbaycanın milli universiteti olmalıdır. İkili universitet, ikili diplomlar və yaxud da xaricdən professorların bu prosesə cəlbi məsələləri hesab edirəm ki, bunlar əlavə keyfiyyət qatqısı verə bilər təhsilə. Azərbaycanın özünün milli təhsil olmalıdır, milli təhsil modeli olmalıdır və bunu etmək üçün biz həmişə imkanlıyıq, həm maliyyə baxımından, həm maddi baxımından, çünki ölkənin kifayət qədər gəlirləri var. Azərbaycanda birincisi açıq cəmiyyət yoxdur. Mən həmişə demişəm ki, insanın inkişafı üçün təhsilində, deyəkdir, məktəbində, universitetində hər birinin öz rolu var, ailənin də. Amma insanın inkişafında cəmiyyətin rolu əvəz edilməzdir. Nə qədər ölkədə qapalı cəmiyyət varsa, bir o qədər də biz insan olaraq inkişafdan geri qalacağıq. Azərbaycan cəmiyyəti açılmalıdır, bu cəmiyyətdə institutlar olmalıdır, azad mətbuat olmalıdır, müstəqil vətəndaş cəmiyyəti olmalıdır. Bu cəmiyyətdə deyək ki, digər icmaların, şəbəkələrin iştirakı olmalıdır, qərarların qəbuluna təsir imkanları yaradılmalıdır. Yəni, ictimai iştirakçılıq olmalıdır, həqiqi mənada ictimai iştirakçılıq olmalıdır. Həm universitetdə tələbənin idarə etmədə iştirakçılıq olmalıdır, orta məktəbdə şagirdin, yəni cəmiyyətdə valideynin və yaxud da bütövlükdə vətəndaşların. Bu sistem bizdə qurulmayıbdır. Və bizim hakimiyyət əslində Azərbaycanın yalnız iqtisadi cəhətdən və yaxud da siyasi cəhətdən inkişafdan geri saxlamayıb. Eyni zamanda Azərbaycanda insanın inkişafını ləngidibdir və bugünləri Azərbaycan vətəndaşı, Azərbaycan gənci birdən-birə gəlir, bu cəmiyyətə düşür və bu cəmiyyətdəki azadlıqları görür və bəziləri çaşırlar. Bəziləri təbii ki, onu dəyərləndirirlər və ondan bir imkan kimi, bir fürsət kimi istifadə edirlər, amma bəziləri də çaşırlar. Çünki biz o dəyərləri Azərbaycanda görməmişik, o münasibətlər Azərbaycanda görməmişik, çünki o qurulmayıbdır. Nəsil dəyişməsi prosesi çox ləng gedir. Köhnə nəsil əvvəlki iddialarından əl çəkmir. Bunlar bir dəfəlik başa düşmürlər ki, müasir dövrün tələbləri fərqlidir və bu tələblərə cavab verə bilmirəmsə, o fəaliyyət sayəsində mən olmalı deyiləm və o fəaliyyət sayəsini mən tərk eləməliyəm. Təəssüf olsun ki, bu düşüncə ilə yaşayan çox az siyasətçilərimiz var və bu bir məqamdır. Digər bir məqam Azərbaycan fərqli bir ölkədir. Bu ölkənin nefti var, qazı var. Və bu ölkədə demokratiyanın uduzmasında hesab edirəm ki, ölkənin sərvətləri əhəmiyyətli rol oynayır. Çünki ölkənin sərvətləri siyasi müzakirələrdə demək olar ki, alver predmetinə çevrilir. Xüsusilə də beynəlxalq səviyyədə və bugünləri Azərbaycanda mübarizə var. Heç kəs deməz ki, Azərbaycan vətəndaşları zəifdir. Demokratiyanı istəmirlər, mübariz deyirlər, Azərbaycan xalqı mübarizliyini dəfələrlə sübut elətdiribdir. Və bugün də Azərbaycanda əgər bu qədər siyasi məhbuslar varsa, elə deyək ki, 10 dənə jurnalist həbsdə qalırsa, bu demək ki, Azərbaycanda jurnalistlər də, Azərbaycanda sıravi vətəndaşlar da, siyasətçilər də, fəallar da, ictimai xadimlər də mübarizə edirlər. Çünki bugünkü durumdan o bəlli olur. Amma bu mübarizəni iki dəstək olmalıdır. Bir, hesab edirəm ki, daxili dəstək olmalıdır. İnsanlar bilməlidir ki, o həbsdə olan adamlar oğurluğa görə ora düşməyiblər, quldurluğa görə düşməyiblər. Onlar Azərbaycan xalqının gələcəyi üçün, fəaliyyət göstərmək üçün, çalışmaq üçün deyək ki, həbsə məhkum olunublar. Mən hara getsəm də öz vətənimə qayıdacam. Azərbaycan mənim üçün, mənim doğmalarımın yaşadığı, mənim deyək ki, anadan olduğum, böyüdüyüm bir məmləkətdir. Bu yalnız sadəcə olaraq bir coğrafi məkanda deyil, siyasi məkanda deyil. Yəni, bu mənim özümü bütövləşdirən bir məkandır. Və bu baxımdan da mən Azərbaycana həmişə bağlı olaraq çalışıram ki, Azərbaycanda gedən siyasi, ictimai proseslərdə də mövqeyim olsun və bu işin sürətləndirməsinə bir töhfəm olsun. Ona görə çalışıram. Və mən bilirəm ki, demokratiya olmadan ölkədə nə təhsil inkişaf eləyəcək, nə elm inkişaf eləyəcək, nə Qarabağ azad olacaq, nə insanların sosial rifahı olacaq. Və isə bilirəm ki, yeganə yol, yeganə vasitə demokratiyadır və demokratiya üçün də
sonra dək mübarizə əzmindəyim.